Sizcə müxalifət seçkiyə getməlidir, yoxsa seçkini boykot etməlidir? Boykot etməlidir. Nəyə görə? Fikrinizə? Son yıl seçki olmayacaq. Seçki də dəqiq olmayacaq da. O mənada. Yəni fikrinizi əsaslandırın daha geniş şəkildə. Da geniş şəkildə. Yəni inamsızlığınızdan ileri gəlir? Heç mi inam yoxdur axı? Bir dövlətdə ki, məmurlar, villalar tikir, bir soruşan yoxdur ki, ay məmur, bu hansı maaşla sən bu villanı tikmisən? Yoxdursa, da o nə hükumətdir? Bu zaman elə bir zamandır. Demək ki, cəmaata inanmaq olmur. Yarısı belə danışır, yarısı elə. Mən bir axsaqqal kimi bir dənə məsləhət görərdim ki, onlar hamısı bıraxsın, xalqın və vətənin uğrunda müstəqil bir devlet, bir nəfər, nə müxalifət, nə nəfə olmasın, bir dənə devlet olsun. Allah sizi qorusun, siz ki varsınız, bu millətdə gərək bir-birimizə hörmət edək. Biri belə danışır, biri elə danışır. Danışmasın da, həmi gərək bir sədə qulluq eləyək, Azərbaycan adına qulluq eləyək. Allah, müxalifət var ki, müxalifət yoxdur yaxı. Sizcə var, məncə yoxdur. Dinləməcə yoxdur. Yəni bu inamsızlıqdan irəli gəlir? Əlbət ki. Onlara şəxsən mən inanmıram, valla. Mən onları dəstəkləmirəm həqiqətən də, çünki müxalifət Azərbaycanda yoxdur. Mən belə başa düşürəm. Mən nə deyim? Nə biləm valla. Allah hamısına iş onatda qoyarsın. Haqqın tələb eləməlidir, eləməlidir, niyə eləməli deyil? Eləməlidir, hamının öz hüquqları var. Eləsə yaxşı olar. Yəni seçkilərdə iştirak eləsə? Eləsələr yaxşıdır. Hər şey açıq aydın olar, daşarlıq olar. Yox, mən politikaya necə, siyasətə qarışmıram. Özləri bilsinə, nəyinlə eləsinlər. Valla, o barədə həqiqətən də mən girmirəm. Yəni, siyasət haqqında mənliyi deyildi, yəni, bilmiyorum. Ümumiyyətlə, yəni, seçkilərdə iştirak etməlidir, yoxsa yox, seçki haqqında nəsə bilirsiniz? Yəni, yox. Mən bilmirəm də, ona görə deyirəm ki, o barədə heç bilmirəm. Əqtarım, mədələnməyin. Vaxtım yoxdur. Bir kəlmə sualdır. Vallahi vaxtım yoxdur. Yəni, bir dənə sual verəcəm ki, sizcə müxalifət seçkiyə getməlidir, yoxsa seçkini boykot eləməlidir? Vallahi mənlik deyil olar. Niyə? Mən məşqi etsəm, məşqi etməliyəm. O, siyasətdən başım çıxmıyor. Qəti. Başa düşmədim, nə deyirsiniz siz? Deyirəm ki, sizcə müxalifət partiyası Azərbaycanda seçkilər keçiriləcək. Həmin seçkilərdə iştirak eləməlidir. Seçki keçiriləcək, parlament seçkiləri keçiriləcək. Əgər müxalifət partiyası seçkilərə keçirsə, niyə iştirak eləməlidir? Ümumiyyətlə respublika üzrə keçirilir. Yəni sizcə iştirak eləməlidirlər, yoxsa? O müxalifətdən asılıdır da. Əgər keçirsə, iştirak eləməlidir. Əgər keçmirsə, iştirak eləməyəcək də. Samosa var, orada nə sual ola bilər. Yəni iştirak eləsə yaxşıdır? Yaxşı, pisi mən deyə bilmərəm. Mən Yəni hüququndan istifadə eləməlidir də? Əlbəttə, əlbəttə. Hüququndan, hər insan hüquqlardan istifadə eləməlidir. İstifadə eləsinlər, iştirak eləsinlər. Uca onlar üçün, yaxşı, pisi onlar üçün olar. Mən üçün uca pisdir belə baxanda ona görə. İndi nə demək istəyirsən ki? Nə bilim, valla özləri bilərlər də. Biz o dərəcədəki məsələlərə həll edəsi adamlar deyirdik ki, özləri bilərlər, biz sadə vətəndaşıq, yaşayırıq da özümüz üçün. Bu gədəni bağlayın raketi, uçurduq pastadır. Boykot lazım deyil, nə boykot? Bəsə seçki komissiyona nədir, dəyişilməlidir. O ilə olsa, spesiklə hamısını qəbul edəcəklər, müxalifətə o yer yoxdur orada. Orada yer yoxdur. O, əgər məzahir tənav oradadırsa, o mümkün deyil. Orada kimyəvi üsulla şey eləyəcəklər, özləri həll eləyəcəklər. Sağ ol.